Mən Əliyev Niyaməddin sizlərə Karvan Otelə gəlmə səbəbini danışmaq istəyirəm. Uzun müddətdir ki, anamın oynaqlarında ağrılar var idi. Mən soruşanda isə yaşlıqdandır, keçər deyirdi. Amma mən bunun yaşlıqdan olmadığını görürdüm. İnternetdə Karvan Otelin 6+1 kampaniyasını gördüm və bunun anam üçün də, mənim üçün də yaxşı olacağını düşündüm və üz tutduq Karvan Otelə. Burada bizi gülərüz işçi heyəti qarşılayaraq rahat və təmiz otaqlara yerləşdirdilər. Anam özünü evdəki kimi hiss edirdi. Və bundan sonra biz naftalan nefti ilə fizioterapiyalara başladıq. Anam özünü hər gün daha da əhvalı, ruhiyyəsi yerində, daha gümrah hiss edirdi. Artıq özü piyada həyətə çıxıb gəzirdi. Ağrılarının azaldığını deyirdi. Müalicədən əlavə də gündə 3 dəfə açıq bufe qidalanma da çox ləzzətli və sağlıqlı idi. Siz də Karvan Otel Naftalanda həm mənəvi rahatlıq və sağlamlıq tapacaqsınız. Hər zaman sağlam qalın.